Mənim sənət müəllimim görkəmli aktyor. Mən deyərdim, Azərbaycan teatr kinosunun ən qarifey sənətkarlarından biri olan Məlik Dadaşovdur. Məlik Dadaşov mənim müəllimim olub, institutda mənə dərs deyib. İnstitutdan sonra mən Akademi Milli Dram Teatra gələndə yenə də Məlik müəllimlə ünsiyyətdə oldum. Yaxınlığımız da var idi. Bir istər gənc bir aktyor kimi mənim ona böyük hörmətim var idi. Mən onunla tərəf müqabil olmuşam. Yastı Təpə tamaşasında, ondan sonra Yad Adam tamaşasında Məlik müəllimlə tərəf müqabil olmuşam. Az tamaşada olduğuma baxmayaraq, ünsiyyətimiz həmişə çox yüksək olub. Məni oğlu kimi sevərdi. Həmişə fəxr eləyərdi ki, mənim Ramiz kimi tələbəm var. Məsələn, mənə dövlət mükafatı veriləndə, İblis tamaşasına görə, Arif rolünə görə veriləndə çox sevinirdi. Olduqca sevinmişdi və gəlib mənə təbrik elədi, bağrına basdı, mənə müvəffəqiyyətlər arzu elədi. Bilirsiniz, Məlik Dadaşov çox böyük aktyordur, olduqca böyük aktyordur. Məsələn, Azərbaycan teatr sənətində barmaqla sayılan aktyorlar olub, amma bir də var. Deyirsən ki, bu böyük aktyordur. Məsələn, Ələsgər Ələkbərov böyük aktyor olub. Rıza Təhmasib böyük aktyor olub. Ağasadıq Gərəybəyli böyük aktyor olub. Məlik Dadaşov böyük aktyor olub. Mən də fəxr edirəm ki, mənim müəllimim böyük aktyor olub. Onun istər teatrda oynadığı rollər, onu istər kinoda yaratdığı, oynadığı yox, yaratdığı rollərə fikir versək, istər mənfi, istər müsbət. Bilirsiniz, sənətdə bu mənim fikrimdir. Mən sənətdə mənfi, müsbət məfhumunu qəbul eləmirəm. Necə ola bilər? Məlik Dadaşov müsbət roldə oynayıb. Şəli Qurbanovun Sənsizində Tərlan oynayıb. Müsbət qəhrəman olub. Məlik Dadaşov axırıncı açırımda qəmli oynayıb. Güya mənfi roldir. Fəryad tamaşasında rəhmətlik Ceyhun Mirzəyevin, Allah rəhmət eləsin, son filmində erməni oynayıb. Hətta deyirdi ki, ondan sonra mənə deyir, o qədər deyir, yazılar gəldi. O qədər mənə deyir, söyürdülər, təqqir eləyirdilər. Hərdən deyir, qabağımı da deyir, tuturdular. Dedilər, Məlik müəllim, niyə sən o erməni rolünü oynamısan? Mən bunları deyir, başa sala bilmərim ki, mən bir aktor kimi ermənini o cür qəddarcasına sizə təqdim eləmişəmsə, siz bunu o cür qəbul eləməliydiniz. Bu sənətdir. Bu sənətdir. Bu adi o erməni, ünsür erməni deyil. Bu sənətdə yaranmış ermənidir. Və yaxud Qamilosi, sonralardan lap indilərdə də belə bir informasiya, belə bir söhbət, belə yazılar ortaya çıxdı ki, Qamilo heç də mənfi qəhrəman olmayıb. Mənfi qəhrəman olmub. Qəmlo müsbət qəhrəman olub. Mənfi qəhrəmanlığını, düzdür, Sovet devrində çəkilən film idi.
o vaxt onu o cür təqdim edirdilər. Amma tarixlə götürəndə Qəmlü kimə qarşı vuruşub? Bolşeviklərə qarşı. 1920-ci ildə 11-ci Qızıl Ordu gəlib bizi işğal eləyib. Bütün əmlakı, bütün dövləti, bütün torpaqları işğal eləyib. Bütün ortabab insanların mal dövlətlərini əlindən alıb, bəyləri gülləliyib. Biz niyə qarşı mübarizə aparmalıydılar? İşğala qarşı mübarizə aparırdılar. Qəmlo da işğala qarşı mübarizə aparıb. Ona görə Qəmlo müsbət qəhrəmandır, mənfi qəhrəman deyil. Və Məlik Dadaşov baxmayaraq ki, Sovet dövründə bunu yaradıb, amma qəlblərdə, teatr sevərlərin qəlbində o, böyük aktyor kimi yaşayır və yaşayacaq da. Məlik Dadaşov ictimai xadim idi. Məlik Dadaşov Azərbaycan SSR Ali Sovetinin deputatı idi. Məlik Dadaşovla mən bir çox dublajlarda iştirak eləmişəm. Onun özünə məxsus bir səs timbri var idi. Məsələn, hərdən mən onun səsini imitasiyada eləyirdim. İndi də eləyə bilərəm. Amma sevə-sevə eləyə bilərəm. Çünki bu mənim ürəyimdən gəlir. Mən ona olan məhəbbətimdən irəli gəlir. Ona görə Məlik Dadaşov mənim üçün mənim deyərdim ki, belə bir söz var ruslarda, kumir. Məlik Dadaşov mənim kumirimdir.